Lənkəranda fərdi yaşayış evində güclü yanğın hadisəsi baş verib. Hadisə rayonun Lüvəsər kənd sakini 61 yaşlı Ramiz Ağayevə məxsus 2 mərtəbəli 4 otaqlı fərdi yaşayış evində qeydə alınıb. Evdə yaşayış olmadığından yanğın qısa zamanda bütün evi əhatə edib. Yanğından ilk xəbər tutan isə qonşular olub. Hadisə barədə Fövqəladə Hallar Nazirliyinin Lənkəran rayon yanğından mühafizə hissəsinə məlumat verildikdən sonra dərhal yanğın baş verən əraziyə İki yangın söndürən maşın və canlı qüvvə cəlb olunub. Onların səyləri ilə yangının əhatə dairəsinin genişlənməsinin və güclü alovun qonşu tikillərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı xəsarət alan olmasa da, ümumi sayısı 240 kvadrat metr evin 4 otağı içindəki məişət əşyaları ilə birlikdə və dam örtüyü 180 kvadrat metr sahədə yanaraq yararsız vəziyyətə düşüb. Ev sahibləri Rusiya Federasiyasında yaşadığından, yaxın qohumlar evin oğurlanaraq yandırıldığını iddia edirlər. Saat 3 radalarında mən səs gəldi. Elə bildim uşaqlar o partladıcıdan partladırlar. Səsə çıxdı. Gördüm ki, bəs bizə səmt dal tərəfi, evin dal tərəfində ev alışıb yanır. Tez zəng göllədim, bəs 101-ə. Kənd camatları hamısı bu qanata gəlir ki, bu ev oğurlanıb və izi itirmək üçün evi yandırılıb. Artıq hadisə yerinə Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşları da baxış keçiriblər. Hadisənin dəqiq baş vermə səbəbləri isə ekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Şəmsdan Fikrətli, Dünya TV.